Prezident İlham Əliyev Bakubas Məhdud Məsuliyyətli Cəmiyyətin idarə edilməsinin təkmilləşdirilməsinə dair tədbirlər haqqında 30 mart 2021-ci il tarixli sərəncamında dəyişiklik edib. Bununla bağlı Prezident İlham Əliyev yeni sərəncam imzalayıb. Sənədə əsasən bundan sonra cəmiyyətin icra orqanının üzvlərini, o cümlədən rəhbərini Azərbaycan İnvestisiya Holdinginin müşahidə şurası vəzifəyə təyin və vəzifədən azad edəcək. Nazirlər Kabineti və Azərbaycan İnvestisiya Holdingi bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir.